Bugün prokurorluq əməkdaşlarının peşə bayramıdır. Qurumun yaranmasından 104 il ötür və prokurorluq orqanlarına müasir dünya görüşlü, bilikli və dövlətçilik ideyalarına sadiq gənc hüquqşünasların qəbulu prokurorluğun fəaliyyətini təkmilləşdirilməsinə təkan verir. Aynur Əfəndiyeva 10 ildir ki, baş prokurorluğun əməkdaşıdır. Deyir, bu qurumun əməkdaşı olmaq böyük məsuliyyət tələb edir. Xüsusən də mətbuat xidmətinin prokuroru olmaq insanda iki qat məsuliyyət yaradır. Kiçik bir yanlış məlumat böyük bir problemə yol aça bilər. İşi nə qədər çətin olsa da, amma müsahibimin işinə olan sevgisi onu yorulmağa qoymur. Bugün məhz bu peşənin sahiblərinin günüdür. Prokurorluq orqanlarının yaradılmasından 104 il ötür. Hər il oktyabr ayının 1-də Azərbaycan Respublikası prokurorluğunun əməkdaşlarının öz peşə günü kimi qeyd olunur. Bugünün qeyd olunması tarixi zərurətdən yaranmışdı. Ümummilli lider Heydər Əliyev Azərbaycan Xalq Cumhuriyyətinin Nazirlər Şurasının 1 oktyabr 1918-ci il tarixli qərarı ilə Bakı Dairə Məhkəməsinin tərkibində prokurorluq orqanlarının fəaliyyətə başlamasını əsas tutaraq hər il oktyabr ayının 1-nin Azərbaycan Respublikası prokurorluğu işçilərinin peşə günü kimi qeyd edilməsi barədə 17 iyul 1998-ci il tarixli sərəncam imzalamışdı. Hər il olduğu kimi bu ildə baş prokurorluq tərəfindən əsas fəaliyyət istiqamətlərinə dair statistik məlumatlar açıqlanıb. 1 oktyabr 2021-ci ildən bugünədək 17.205 cinayət işinin istintaqı sona çatıb. Tabe rayon prokurorluqları tərəfindən korrupsiya cinayətləri və qulluq mənafeyi əleyhinə olan digər cinayətlər üzrə 93 cinayət işinin istintaqı aparılmaqla qanuna müvafiq tədbirlərin görülməsi təmin edilmişdir. Əlavə olaraq vurğulanmalıdır ki, Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən istər vətən müharibəsi gedişində, istərsə də sonrakı müddətdə qanunsuz erməni birləşmələrinin törətdikləri hər bir cinayət faktı üzrə döyüş əməliyyatlarının aparıldığı şəraitdə mümkün istintaq hərəkətləri həyata keçirilməklə zəruri tədbirlər görülmüşdür. Xədicə Rızayevanın arzusu da gələcəkdə prokuror olmaqdır. Elə buna görə də o hüquq fakültəsinin məzunudur. Hazırda köməkçi kimi prokurorluq orqanlarında fəaliyyət göstərir. Bu köməkçi fəaliyyətimdə qərar layihələrinin hazırlanmasına daha da yaxından iştirak etmişəm. Və mənim üçün ən böyük təcrübələrdən biri isə istintaqın aparılması zamanı orada daha da yaxından iştirak etmişəm ki, hansı ki müstəntiqlərin işini daha da yaxından tanış oldum. Telman İsmailovun da bu sahəyə olan marağı onun yolunu Bakı Dövlət Universitetinin hüquq fakültəsindən salıb. Prokurorluq orqanlarının kargüzarlıq işlərinin aparılması ilə tanış olmuşam və bu barədə biliklər qazanmışam. Daha sonra prokurorluq orqanlarında xidməti və prosessual sənədlərin hazırlanması sahəsində bizə hər cür şərait yaradılmışdır. Ölkəmizin müstəqilliyini bərpa etdikdən sonra Azərbaycan Respublikasının prokurorluğu sinfi mənafelərə xidmət edən orqandan qanunun aliliyinin, insan hüquq və azadlıqlarının təmin olunmasına, cinayətkarlıqla mübarizəyə, qanunçuluğun qorunmasına xidmət edən orqana çevrilməklə sivil və demokratik inkişaf yoluna qədəm qoymuşdu. Hürri Əliyeva, Emil Mirzəyev, İTV Xəbər.